26 iyun 2020-ci il tarixində Vətən uğrunda səyyar təşviqat qrupu Silahlı Qüvvələr Günü münasibəti ilə N nömrəli hərbi hissədə bayram tədbiri həyata keçirdi. Tədbirdə aparıcı ilk olaraq şəxsi heyəti Silahlı Qüvvələr Günü münasibəti ilə təbrik etdi. Ardından vətənpərvər şeir və musiqilər səsləndirildi. Gecə gündüz dolanır, beləcə yer kürəsi, ürəklərdə canlanır, əbədiyyət nəğməsi, əbədiyyət nəğməsi. Çox sağ olun, bayramınız mübarək olsun. Hərbi hissədə xidmət edən əskərlər gitarada musiqi səsləndirib mahnılar ifa etdilər. Dağlar qar istəyən kimi ay gözəl, bağlar var istəyən kimi ay gözəl, xəstələr istəyən kimi ay gözəl, yanan könlümə düşmüsən düşmüsən. Bir-birindən şən musiqilərin sədaları altında rəqslər əskərlərin bayram əhval-ruhiyyəsini daha da rəng qatdı. Tədbirdə fəal iştirak edən əskərlər döş nişanları ilə mükafatlandırıldılar. Azərbaycanın qədim musiqisi olan yallının sədaları altında tədbir başa çatdı.